röktəşən bir toyları bunla dəvət etmişlər. Onu mən orada oxudum. Bunun ona xoşu gəldi. Dedi, icazə verərsiz? Mən bunu bəlkə müraciət etədim. Dedi, mənim üçün şərəf olarmız siz oxuyun. İcazəsiz nə ürəyin istəyir. Üstən bir 1-2 il keçdi. Bir dən təsadüf gördüm ki, oxuyub. Bu bunu oxuyub. Əslində bu 7-8 il bundan qabaq çıxmış bir şeydir. Sadəcə o adam var deyir, mən iş demədim ki, Mustafa Cizay mənim mahnımı oxuyub. Yəni heç demədim. İndi son bu bir həftədə görürsən ki, elə hara gedəsən budur, bunu birləşdirib qoyublar. Amma çoxdan oxuyur. Özdə məsələ budur ki, mənim aranjimandan oxuyub. Hə. Məsələnlə də oxuyub, yox? Hə, Ləhcəylə də oxuyur. Hə, Ləhcəylə də istəyir. Mən elə deyim ki, dəsən indi o, o olardı, mən də məsələn kimisə oxuyanda istəyirəm o nəfəs beyində qalır axı. Amma mənim aranjimandan oxumağı, çünki bu aranjiman sən deyən E, o səviyyədə deyil çünki bu çoxdan olub Allah o heç e, Mustafa Cəcə bilirsiz də həm də aranjimançıdır. Hə, yəni yani, yox. özü elə o aranjmanı. Hə, müasir idi də indi indi qabaqcı indi bu çoxdan olub. Yəni məsələn indi baxıram məsələn görsən hey hüy orada məsələn var. Məsələn o az ola bilərdi və ya bir az sıx oldu az ola bilərdi. Bu trend o mahlı ilə. Tutur gedir. Hə, onlar dəs. Ders... O mahlı ilə indi adam toy tutur orda. Onlar, onlar əslində dəstlərindən beşdilər. Onlar bizim mahnıları onlar oxuyanda ol onlar...